Məşhur yazıçı Boris Pahor 108 yaşında vəfat edib. Avstriya Macaristanın bir hissəsi olan Triestdə anadan olan yazıçı dünyanın ən məşhur Sloven yazıçılarından biri hesab olunur. Onun kitablarında keçmiş Yugoslaviya partizan müqavimətində iştirak etdikdən sonra özünün də ziyarət etdiyi nasist düşərgələrinin dəhşətlərindən, həmçinin nasist dövründə Triestdə Sloven azlıqlarına qarşı ayrı seçkilikdən bəhs edilir. Yazıçı bir çox dillərə tərcümə edilmiş Nekropol romanı ilə məşhur idi.